Hər vaxtınız xeyir. Mirşayan vaxtının xüsusi buraxılışı efirdədir. Qonağımız Fransa Senatının üzvü, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvü Natali Quledi. Biz Natali xanımla bir neçə gün bundan qabaq işğaldan azad olunmuş Kəlbəcər rayonu ərazisində mina partlayışı nəticəsində həlak olmuş soydaşlarımıza münasibətini müzakirə edəcəyik. Çox kədərliyəm. Ölənlərin ailələrinə və Azərbaycan xalqına başsağlığı vermək istəyirəm. Bir həftə əvvəl Ağdamda idim. Azərbaycanın ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyi Anamada oldum. Bu problemdən xəbərim var. Fransanın səfiri də məsələ ilə bağlı kömək etmək istəyir. İndi biz addımlar atmalı, erməniləri minaların xəritələrini verməyə məcbur etməliyik. Biz bugünlər kütləvi informasiya vasitələrində ermənilərin Etrafın da şahidi olduq, onlar bildirirlər ki, Laçın və Kəlbəcəri tərk edərkən onlar orada təxminən 17 maşın mina bastırıblar. Əvəzində isə Azərbaycandan, Azərbaycanın tutub saxladığı, həbs etdiyi diversantları, teröristləri geri istəyirlər. Bildiyiniz kimi, terrorçulara, diversantlara münasibət bütün dünyada eynidir, Azərbaycanda olduğu kimidir. Və sizcə terrorçunu minalanmış ərazilərin xəritəsinə dəyişmək tələbi nə dərəcədə ədalətə və qanuna uyğundur? Müharibədə ədalət deyilən bir şey yoxdur. Bu müharibədir. Söhbət iki centilmendən getmir. Ona görə bir şey gözləməməliyik. Biz müharibə ilə bağlı beynəlxalq qanun qaydalara sadiq qalmalıyıq. Qarşı tərəf sizə xəritələri verməlidir. Bu qətidir. Çünki beynəlxalq nizamnamələr də bunu tələb edir. Sizin azad olunmuş ərazilərinizdə olan minalar Şimali Koreya ilə Cənubi Koreya arasında olan minalardan daha çoxdur. Və əgər əskərlər atəşkəsdən sonra sərhədləri keçirsə, onlar terrorçu hesab olunurlar və buna görə mühakimə olunmalıdırlar. Siz bir qayda olaraq Azərbaycan-Ermənistan münaqişəsində həqiqətin, ədalətin, yəni Azərbaycanın yanında olduğunuzu dəfələrlə sübut eləmişsiniz. Bugün də bu mövqeyinizi biz hiss edirik. Buna görə bir Azərbaycan vətəndaşı olaraq, həm də jurnalist olaraq sizə minnətdarlığımı bildirirəm. Sizə çətin deyil ki, ənənəvi erməni pərəs mövqe tutan Fransa ictimai mühitində. Ənənələrimiz var, ənənələr. Mənim ənənəm belədir. Biz tarixin haqlı olanları ilə eyni tərəfdəyik. Azərbaycanı dəstəkləmək tarixin haqlı olan tərəfi ilə birgə olmaqdır. Çətindir, ona görə ki, erməni lobbisi var. Məni çox tənqid edirlər. Onlar məni ittiham edirlər ki, mən Azərbaycandan pul alıb kürü yeyirəm. Lakin mən buna məhəl qoymuram. Mən ümumiyyətlə kürü yemirəm. Hamı bunu bilir. Onlar heç vaxt məni bunda günahlandıra bilməzlər. Xanım Quli, sentyabrda sizin təşəbbüsünüzlə Azərbaycana böyük bir qrup gəlir. Bu səfərin məqsədləri barədə nə deyə bilərsiniz? İnsanları hər şeyi öz gözü ilə görmək üçün Azərbaycana gətirmək çox vacibdir. Çünki indi Fransa erməni lobbisinin baxışları ilə görür. Regiona baxışda böyük bir disbalans var. Ona görə Azərbaycanı öz gözlərimizlə görməliyik. Mənim həmkarlarım Azərbaycanın regional sabitlik və iqtisadiyyatdakı böyük rolunu anlamalı, Azərbaycanın qonşu ölkələrə necə kömək etdiyini görməlidir. Prezident Əliyevin də dediyi kimi Azərbaycanı iblis kimi təqdim ediblər. Ona görə insanları bura gətirməliyik. Onların bu ölkəni, onun gücünü öz gözləri ilə görməsi çox vacibdir. Bir şey də əlavə edəcəm. Siz həm də onu anlamalısınız ki, sizin qonşunuz Belçika və ya İsveçrə deyil, Rusiya və İrandır.
And I will add something. You also have to understand that your neighbor, the neighbor of Azerbaijan, is not Belgium or Switzerland. It's Russia and Iran. Ona görə ölkənin xəritəsini doğru təhlil etmək, Prezident Əliyev və Azərbaycan xalqının qarşılaşmalı olduğu problemlərin nə olduğunu görmək çox vacibdir. Ermənistan da, Azərbaycan da Cənubi Qafqaz Respublikalarıdır. Belə baxanda Azərbaycan Avropa üçün əhəmiyyəti daha çoxdur. Həm iqtisadi baxımdan, həm siyasi baxımdan. Ermənistanın Avropa üçün edə biləcəyi ilə müqayisə olunmaz dərəcə çoxdur. Mən bir şeyi başa düşmək istəyirəm. Toğrul Nəmanbəyevin qəbri Fransadadır. Louvre Müzeyinin bərpasında Azərbaycan iştirak edir. Doğrudan mı Şarl Aznavurun təsiri Louvre Müzeyində bizim iştirakımızdan və Toğrul Nəmanbəyevin əsərlərinin təsirini daha artıqdır? Necə izah eləmək olar bunu? I myself. I love Charles Aznavour. I have picture of Charles Aznavour with myself everywhere in my house. Mən özüm Charles Aznavour'u sevirəm. Evimin hər yerində Charles Aznavour'la şəkillərim var. Məsələ yenə diasporla əlaqələr məsələsidir. Azərbaycanın Fransada diasporu yoxdur. Ermənilərin isə Fransada diasporu böyükdür. Yəni Fransada erməni əsilli çox sayda Fransalı var. Aznavour'dan danışmırıq. O bir əfsanədir. Düşünürəm ki, Azərbaycanın çətinliyi Fransada bu ölkənin adından danışa biləcək kiminsə olmamasıdır. Məsələ budur. What is important is also in the journalistic people. You have a lot of journalists with Armenian roots. For example, you have like a news French. Eyni zamanda jurnalist kimi çalışan insanların fəaliyyəti də öz sözünü deyir. Fransada hər həftə nəşr olunan L'Express xəbər jurnalı var. Bu jurnalın beynəlxalq məsələlərdən yazan jurnalistlərindən biri Christian Makariandır. Belə bir şəxsdən Dağlıq Qarabağ məsələsində ədalətli olmağı necə gözləmək olar? O cəfəngiyat yazır. Makarian adlı birinin münaqişə ilə bağlı ədalətli nəsə deyəcəyini gözləmək nə dərəcədə doğrudur? Fransada onun kimi çox sayda erməni əsilli jurnalist var. So we also have this issue that a lot of journalists are Armenian, original Armenian. Xanım Güle, icazənizlə mən balaca bir düzəliş edeyim. Biz Dağlıq Qarabağ demirik artıq, biz Qarabağ münaqişəsi deyirik və yeri gəlmişkən Fransanın Ermənistana ciddi təsir imkanları var. Biz ən azı bilirik ki, Fransa prezidenti Ermənistanın baş naziri ilə çox dosyana bir əlaqədədir. Daha hansı addımlar ata bilər Fransa ki, Ermənistanı işğaldan azad olunmuş ərazilərimizin aqibəti ilə barışmağa vadir eləsin? Çünki bizdən ötürü artıq münaqişə yoxdur, bitib. Yeah, because you know last week the Armenian Prime Minister was in the Senate, in the French Senate. Ümidsizlik. Bəli, ötən həftə Ermənistanın baş naziri Fransa Senatında idi. O bizim institutda sanki öz evində idi. Burada ötən il noyabr ayında Dağlıq Qarabağın müstəqilliyi barədə qətnamə qəbul edildi. Senatın 99% qətnamənin lehinə səs verdi. Fransada tək bir baxış var. Qarabağ məsələsini ermənilərin gözü ilə görür, ermənilərin qulağı ilə eşidir, onların danışdığı nağılı dinləyirik. Ona görə biz bu görüşlərə qarşı mübarizə aparmalıyıq. Bu görüşlər çox qərəzlidir. Biz hər iki tərəfi dinləməliyik. Hazırda isə Fransanın gözləri, qulaqları və ağzı erməni gözləri, erməni qulaqları və erməni ağızlarıdır. Ears and mouth are just Armenian. Amma bu vəziyyətdən çıxış üçün kifayət deyil. Biz neynəməliyik ki, bizim də mövqeyimiz Fransada haqqın ədaləti mövqeyi olaraq daha yaxşı afişalansın, daha yaxşı bəlli olsun. Well, I mean, we just need a balance situation. Balance. Bizə vəziyyəti tarazlaşdırmaq lazımdır. Düşünürəm ki, biz Azərbaycana çox sayda Fransalı gətirməli, eyni zamanda media websaytlarla bağlı əsaslı işlər görməliyik. Misal üçün, Wikipedia-nın fransızca versiyasındakı gerçək tarixi və həqiqəti bərpa etməliyik. Burada yazılanlar fəlakətdir. Google-da fransızca Qarabağ yazdıqda qarşınıza Ermənistan çıxır. Yəni, websaytla bağlı olan bütün linklər ermənilər tərəfindən təhrif olunub. Linked with a side website, totally screwed up by Armenian people.
Biraz bunun qabaq verdiyim suala bir daha qayıtmaq istəyirəm. Ermənistanın etirafı belədir ki, Laçın və Kəlbəcərdə biz 17 maşın mina yerləşdirmişik. Bu minaların xəritəsini sizə o vaxt verə bilərik ki, saxladığınız erməni döyüşçülərini bizə təhvil verin. Bayaq dediyimiz kimi bu erməni döyüşçülər əslində diversantdır, terrorçudur və yeri gəlmişkən bu bəyanat bilirsiniz nəyə oxşuyur? Terrorçuların hərəkətini oxşuyur. Məsuliyyəti öz üzərinə götürmək. Faktiki olaraq erməni tərəfi baş verən hadisədə həlak olanların məsuliyyətini etiraf edir. Necə düşünürsünüz? Belə terrorçu mahiyyəti ilə mövcud olan düşmənlə Fransanı birləşdirən, nəzərə alsaq ki, Fransa həm də Dümanın Fransasıdır. Nə ola bilər? Nə umumi ola bilər axı? Məsələn, mən şəxsən Fransanı həmişə əla parfümlə, ətriyyatla xatırlayıram. Ermənistan isə qan qoxusu ilə, qan iyi ilə. Bu ətriyyatla qan qoxusunu həmrə eləyən nə ola bilər sizcə? The weight of the lobby first. İlk növbədə lobbiçilik vasitəsilə, ikincisi işin tamamilə yanlış anlaşılmasına görə. Fransa xalqının əksəriyyəti Qarabağ münaqişəsi ilə bağlı heç nə bilmir. Onlar sanki kordurlar, görmürlər. Sizə onu da deyim ki, mina məsələsində Fransa xalqı Azərbaycana kömək etməyə hazırdır. Mən 2 həftə əvvəl Bakıda olanda anamada oldum. Fransa İnstitutu pul verməyə və ərazinin təmizlənməsinə kömək etməyə hazırdır. Qan və parfüm barədə isə heç nə deməliyiz. Bu çox ciddi məsələdir, çünki Fransa və Azərbaycan arasında olan yanlış anlaşılma alış-verişlə həll olunmayacaq. Bu çox dərin bir problemdir. Nə qədər ki, cənab Papazyan Makronun müşaviri və Makaryan qəzet redaksiyasının rəhbəridir, nə qədər ki, Azərbaycan Wikipediyada səliqə səhman yaratmayıb və onunla ehtiyatlı deyil, biz heç bir parfüm problemini həll edə bilməyəcəyik. Təkrar edirəm, Papazyan Makronun müşaviri, Makaryan isə L'Express'in baş redaktorudur. Bütün hallarda mən sizə Azərbaycan uğrunda, deməli həm də həqiqət və ədalət uğrunda apardığınız mübarizəyə, mücadiləyə görə təşəkkür edirəm və bilirəm sizə çox çətindir, amma əminəm ki, siz bu çətinliyin şərəfini çox gözəl dərk elədiyinizdən sonra dək bizimlə bir yerdə olacaqsınız. Minnətdaram sizə. Bu şəkil 2004-cü ildə yeni səfirliyin açılışı zamanı çəkilib. Yanımda Prezident Əliyevdir. Demək olar ki, üzərindən 20 il keçib. Uzun illərin dostluğudur. Mən əlimdən gələni edirəm. Siz də öz öhdənizə düşəni etməlisiniz. Nizami Gəncəvi Mərkəzinin köməkliyi ilə biz birlikdə yaxşı nailiyyətlər əldə edəcəyik. Hörmətli tamaşaçılar, Fransa Senatının üzvü, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvü, Azərbaycan xalqının böyük dostu Natali Bule ilə söhbətimizi biz Nizami Gəncəvi Mərkəzində apardıq və belə bir şərəti bizə yaratdığına görə mərkəzə təşəkkürümüzü bildiririk. Mirşahinin vaxtının xüsusi buraxılışı bununla başa çatır. Hə, bizdən çox şey asılıdır, doğrudan çox şey asılıdır. Ona görə ki, bizim bəlkə də Fransada güclü diasporamız yoxdur. Amma ən böyük güc həqiqətdir və həqiqət bizim tərəfdədir. Və gec-tez mütləq biz Fransada da qalib gələcəyik. Salamat qalın.